بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين نحمده ونستعينه رب اشرح لي صدري ويسر لي أمري وَحْلُ لُغْدَةَ مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَزِيمُ Allah Teala ibadət taatımızı qəbul eləsin inşallah. Allah Teala bizi həqiqi namaz qılanlardan qərar versin inşallah. Dünya və ahirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şəfaətindən bir nəsib eləməsin inşallah. Nəslimizi, bədi nəslimizi bu yolda sabit qədəm eləsin inşallah. İslamın, müsəlmanların, düşmənlərin tezliyicə məhvi nabud eləsin, inşallah. Allah-u Teala iltiması da eləyənlər, xəstələri olanlar, müşkilləri olanlar tezliyicə, inşallah, İmam Zamanın əli ilə müşkillərin həll eləsin, xəstələrinə şəfayə acil inayət eləsin, inşallah. Bir günləri İmam Sadıq əleyhissalamın şəhadət günüdür, hamınız bilirsiniz bunu. Ona görə də biz elə istədik, inşallah, bu mövzuda biraz İmam Sadıq əleyhissalamın həyatından və İmam Sadıq əleyhissalamın sözlərindən və tutduğu mövqeydən istifadə edək danışaq ki, o keçən dəfəki bəhslərimiz inşallah gələn cümədən bərpa elərik. İmam Sadıq əleyhissalamın yəqin hamız şəhadətinin olmağını bilirsiniz və bir dənə şiənin bugünün İmam Sadıq əleyhissalamın şəhadəti olmağından xəbəri olmasa, biraz məsələ çətin olardı orada. Çünki başqa imamlarda bəlkə də yenə, amma İmam Sadıq əleyhissalam ki, bizim bütün imamların hamısı bizim həyatımızda rolu, yeri əvəzsizdir. Amma da bizə Cəfəri deyirlər bu bəhabətdən ki, bizim məsələlərimiz, hökmlərimiz hamısı İmam Sadıq əleyhissalamın zamanında onun əlindən gəlib çatıb bizə. O cəhətdən ağanın mövludun, şəhadətin, onun həyatın biraz nisbətən gərək artıq bilək. O cəhətdən tək biz özümüz bu iddianı eləmirik. Bilirsiniz ki, başqaları da bizə elə Cəfəri deyirlər və o nisbəti bizə verirlər bu babətdən, başqa bir babətdən yoxdur. İmam Sadıq əleyhissalam 34 il təqribən imamətli gelib, biraz, məsələn, bir il o tərəf, bu tərəf tarixlər yazırlar, bəzisi 35 yazır, bəzisi. Amma əsasən, üst-üstə götürəndə İmam Sadıq əleyhissalamın 34 il imaməti olub. 34 il imamətində ki, imamətdən qabaq dövrü bir müddəti İmam Baqir əleyhissalamın zamanına düşüb, İmam Baqir əleyhissalamın imamət dövrünə düşüb, həyatının İmam Baqir əleyhissalamdan sonra ki, İmam Sadıq əleyhissalam imamət eləyib, boynuna düşən vəzifələr ki, imamət cəhətindən və o zaman cəhətindən xüsusən İmam Sadıq əleyhissalamın boynuna düşən vəzifə, o işlərdən biri də İmam Sadıq əleyhissalamın, İmam Baqir əleyhissalamın qurduğu işin davamıdır. Həmin o məktəb və mədrəsə ki, İmam Baqir əleyhissalam onun bir növrəsini qoymuşdur. Onu genişləndirmək və onu davam elətdirmək olub. İmamların, bilirsiniz, zamanları, dövrləri hamısı çətin dövr olub. Bir dənə imam göstərəməzsən ki, bunun dövründə ya, məsələn, ictimai, ya siyasi, ya bir, məsələn, də nizami bir problem olmayıb ki, ta imamlar sırf elə o vəzifədən ötürü ki, Allah Teala onları göndərib, o vəzifənin üstündə çalışsınlar, əlavə vəzifələr öhdəsinə gəlməsin. İndi biri deyər ki, məsələn, necə yalnız Allah sırf göndərdiyi vəzifə, bunlar bəyən vəzifələrindən kənar da iş görürlər ki, bu nə sözdür? O sözün mənası budur ki, Allah Teala yaradanda adam balası yaradıb. Peyğəmbər də göndərəndə adam balasına Peyğəmbər göndərib. Bir var, məsələn, bir nəfəri göndərərlər baxçıya gedib uşaqlara tərbiyəçili gələ. Bir də var, gəlir baxçıya gələndən sonra tərbiyəçilikdən əlavə bunun boynuna başqa işlər məcburiyyətdən qoyulur. Ya bu özü məcburiyyətdən məcbur olur, bu baxçanın süpürməyi ilə də məşğul ola, təmizliyi ilə də məşğul ola. Amma onun nəslişi başqa idi. Allah Adəmi yaradanda fətəbarəkəllah əhsənul xaliqin dedi.
İnsanı tərif eləyəndə bunu dəfələrlə eşitmişsiniz. Tərif eləyəndə ləqəd xələqlən insana fi əhsəni təqvim dedi. Allah Teala insanı yaradanda və ləqəd kərrəmnə bəni Adəm dedi. Ki, bəni Adəmi biz hörmətli, ehtiramlı yaratmışıq. Keçən dəfələrdə danışdıq. Əksər yerdə də Allah Teala bəni Adəm deyərək insana müraciət edir. Bu da yenə insanın ağıllı, kamallı formasına dəlalət edir. Ki, o insan deyəndə biraz ümumiyyətinə dəlalət edir. Və Allah Teala da nəzərində tutdu ki, bunlara lazım olanda zaman-zaman müəllimlər göndərsin, peyğəmbərlər göndərsin, peyğəmbərlərin özü idarə eləsin, canişinləri olsun, köməkçiləri olsun. Söhbət gedir bir dənə insan cəmiyyətindən, bir toplumdan ki, orada insan yaşayıb. O insan ata-anasının vücudundan əmələ gəlməmişdən qabaq, ata-anasının vücudunda bu cəmiyyətdə yaşamaqdan ötürü hazırlanıb. Elədir, tərbiyəsi ilə dedi, gecikmisən, məsələn, deyirlər, Leylindən biri soruşub, Leylin qələt eləyirdi, onlar hamısı Peyğəmbərin sözləri idi, əyinmənin sözləri idi, elə indi kimi yazıb Leylin adına vururdular ki, gəl Leylin belə deyib. O, Həzrəti Peyğəmbərdən soruşdu ki, 3 gündür uşağım dünyaya gəlib, tərbiyəsi ilə nə eləyim, dedi, 3 gün və bəlkə də aylardır gecikmisən. 3 günü bildik, bəs aylar pəs qayıdır ana bətinində uşağın dövrünə və ata sülbündə nütfənin dövrünə. Allah Teala insan deyəndə, cəmiyyət, insan cəmiyyəti deyəndə onu nəzərdə tutub ki, bir varlıq bir qətrə mundar su olan halda da gərək tərbiyə olunsun. Onun ilkin maddəsi, ilkin materialı da yəni nə olsun, düzgün olsun. Nəsə düzəldirlər, dərman görürsən, yaxşı çıxmır. Tərkibi neçə şeydən ibarətdir? Deyirlər, filan şey, məsələn, xarab olub. Duzu pis olub. Pəsoxu pisdir ki, məsələn, şirinliyi vermir. Ya, məsələn, ona süd qatıb, sütlü çörək bişirir, sütü çürür, onu pisçinə qoyur. Gərək materialın hamısı nə olsun? Yerində olsun. Qaydasında olsun ki, fərribaşlı bir dənə də şirini çıxsın. Ona görə baxın, İslamda ailə hüququ, ailə tərbiyəsi, ailə əxlaqı barəsində qucaq-qucaq kitablar yazılıb. Xüsusən gənclər üçün yazılıb, evlənmək istəyənlər üçün yazılıb, nocavanlar üçün yazılıb. Hətta ilkin mərhələdən ki, bir dənə cavanın 3 ildən sonra mümkündür evlənsin, ya kimlənsə tanış olsun, onunla ailə həyatı qurmaq fikrinə düşsün, onun da tərbiyəsi barəsində hansı formada fikirləşməlisən, hansı formada axtarış eləməlisən, hansı formada götür-qoy eləməlisən. Bunun özünün də proqramı var İslamda. Biri qoyun almağa getmir ki, deyələr ki, məsələn, qulağı uzun olsun, boynuzu olmasın, yunu çox olsun, nə bilim, bu format cinsdən olsun. Bir ailə ilə bir nəfərlə ailə qurmaq istəyir. Sən müxtəlif dillərdə onun adına başqa-başqa sözlər deyir. Sən ər-arvatlıq deyirlər, ərəblər izdivac, zovcələşmək, cütləşmək deyirlər. Nə bilim də, ruslar bir cürə deyir, ingilislər bir dənə deyir. Farslarda bir dənə qəşək söz var. Mən öyə dəfə dərsdə deyirdim tələbələrə ki, Ayətullah Şübbərin o əxlaqından İmam Səccad əleyhissalamın ki, risaləyi hüququndan gətirib orada atanın övladı, övladın atadıb, insanların hüququndan orada gətirib ər-arvat hüququndan. Bəhsimiz orada idi, farslar qəşəy bir söz işlədirlər, acı. Həmsər. Sər nə deyir farslar? Başa. Həmsər, həmbaş. 2 dənə baş toplaşır bir yerdə. İnsanlar taim maddi tərəfin, iyrənc tərəfin nəzərə alır. Həmsər, ağıl. Başla deyəndə ağıl gəlir. Düzdür, ağıl başın içində olmur. Onu biz məsələn deyirik qəlb. Hanı əlin qoyur burasına. O qəlb deyir, o ürəkdir ki, qan vurur. Qəlb ayrı bir şeydir. O ağıl da bir ayrı şeydir. Heç kim demir o baş. Amma zahirən ağıl deyəndə, baş deyəndə ikisi, elə bir cəmaat elə bir şeydir. Mümkündür, başı ilə düşünür, beyin oradadır. O cəhətdən həmsər, yəni həm əqil. 2 dənə ağıl yığışır bir yerə, baş deyir nə eləməyə? Bir işin münövrəsini qoymağa və özün gələcəyə aparmağa. O qəşək sözdür. 2 ağılın toplamı. 2 ağılın birləşməsi. Bəs insan da təkliqində bəzi səhvləri eləyir, gərək ailəlikdə o səhvləri eləməsin. Niyə? Çünki burada 1 ağıl idi, burada 2 ağıl olub da. Əgə ağıldırsa, niyə? Düzdür, Molla Nəsrəddinə deyirlər, oğlun yıxıldı, ağılı çıxdı başından, dedi, baxın görün nə imiş çıxan, onda ağıl atdı şey yoxdur.
O cürə başın toplanmasından getmir söhbət. Normal bir dənə cəmiyyətdə yetişmiş başdan söhbət gedir. Ki görürsən ki, məsələn, onlar gəlib xanım Zəhra əleyhissalam kimi olanda Allah Ər-Rəhman surəsində deyir: "Yaxrucu min hümməllə ulu və əl-mərcan." O dəryadan lülü və mərcan xaric olacaq. Sözün burasında deyil. Sözün burasındadır ki, bir cəmiyyət ki, burdan formalaşacaq, onun ilkin maddəsində də məsələ var. Allah Taala ki, Yasin surəsində deyir: "İnna nəhnu nuhyil mavta." Həqiqətən biz ölüləri dirildirik. Və nəktubu ma qəddəmə filan besməkən. İnna nəhnu nuhyil mavta. Bütün alimlər hamısı deyir ki, o məni ki, insan ondan vücuda gəlir, diridir, canlıdır. Pəs onda buna aid deyir o. Allah ki, deyir ki, biz ölünü dirildirik, yəni bir dənə insana can veririk, dünyaya gətiririk. O insan əvvəlinci maddəsi atasının sülbində canlıdır. Anasının rəhimində canlıdır. Dünyaya da ağlaya-ağlaya gəlir, canlı gəlir. Elə? Pəs ona aid deyir, o başqa bir şeyə aiddir. İndi əgər ata sülbində o maddə ki, insan əvvəlinci maddəsi də ondan yaranır, canlıdırsa, deməli o canlının da tərbiyyəti lazımdır da, elə deyir. Canlıdırsa bunun təlimi, tərbiyyəsi lazımdır. Pəs o ki, aylarla bəlkə gecikmisən, tək o 9-a aid deyir, atanın öz sülbində olan vəziyyətinə də aiddir. Hətta Həzrəti Peyğəmbəri Allah Taala əmr elədir, 40 gün riyazət elə. Peyğəmbər nə eləmişdi ki, riyazət eləsin? Elə deyir, nədən riyazət eləsin? Amma yenə ondan belə görürsən, Allah Taala o əmri elədi Peyğəmbərə. Çünki insan həyatda istəyir ki, bəzi mərhələlərə yetişsin, elə belə yetişə bilmir. Gərək bəzi proqramlar ola. Hətta bu adam bir proqram, kamil proqramla da getmiş olsa, yenə məsləhət görürlər ki, o kamil proqramı, o nəsə də bir şey əlavə elə. Ondan sonra daha artıq nəticə alasan. Riyazət kəsb edib bir gün yarım mehmanı oldum mən, gəzərkən kuyu yarımda əcəb dürdanələr gördüm. Riyazət kəsb eləyəndən sonra qonaqlığa gedib orada nəsə görüb. Birdən riyazət kəsb eləməsəydi, riyazət eləməsəydi, gedərdi bir şey tapmazdı. Axır ki, sözüm bundadır ki, bunun hamısına İslamın nəyi var? Proqramı var, dərsi var, məktəbi var. Elə belə deyir ki, elə biz quru yerə iddia eləyirik, əlimizdə də heç nə yox. Biri görsən, aləmi dağıdır. Görsən, yaxşı gətir mənə, sən gətirəni oxuyum ya əməl eləyim. Yoxdur, bu da aləmin üç dağıdırsın. Elə deyir. Məsələn, biri məktəb proqramına etiraz eləyir, fərz eləyək. Ya məscidin proqramına etiraz eləyir. Ya cəmiyyətdə olan bir dənə qanuna etiraz eləyir. Görsən, yaxşı gətir sənkin, ona icra eləyir. Heç nə yoxumdur. Belə şey olmaz ki. İslam ki, gəlib bu cürə müəllimləri ilə, kamil insanları ilə, dünyanın bütün qanunlarının hamısını, hətta özündən qabaq gələn ilahi qanunları da sirib qoyub kənara deyilir, ancaq mənə minnət dinə ində Allahil əl-İslam və mən yəbtəqi qeyrəl-İslami dinən fələn yüqbəlmin. Allahın yanında ancaq din, qanun İslamdır. Kim də İslamdan başqasına yönəlsə, hətta yönəlməyə tam şəkildə getmir. Zərrə qədər rəğbəti olsa, fələn yüqbəlmin, Allah ondan onu qəbul eləməyəcək. Və gəlir hamıya deyir ki, sənki batildir, gərək özü onun hamısını yerinə qoymağa neyə? Allah bu qədər şeyləri haram eləyib. İndi siz təsəvvür edin, Allah bu qədər şeyi haram eləyib, halalı da yoxdur yanına qoymağa. Yaxşı Allah, sən dedin, bu su haramdır, içmə, mən də içmədim, yaxşı halalından ver içim də. Deyər bunu bəndə deməz, deyər 100%. İndi birinin ağlına gəlməsə demək, deməli, bu cəmiyyətdən deyir, gərək başqa kosmosa gedə o. Elə? Bu iddia ilə gərək yanına qoymağa bir şey var və varıdır da. İnnəl Qur'anə yəhdililləti hiyə əqvəb. Sən Qur'anın barəsində Allah Taala deyir ki, bu Qur'an ən qüvvəli, ən möhkəm şeyə sizi hidayət edir. Yəni bundan artıq bir şey tapa bilməyəcəksiniz, onun vasitəsilə hidayət olunasınız. Lap belə adi misallar vurun. Ha? Məsələn, biz toyuğun başın qibliyə kəsirik, Bismillah deyirik. Ulğumun da tuturuq, başın üstə qoyuruq qalır. Elə deyir, ya bədəndə qoyuruq. Başda kəsməmsən, heç toyuq. Hə, elə
İndi bir dənə hansı formada gətirir onu belə kimyəvi maddə ilə öldürün, toka verin, öldürün, başın daldan kəsin, ayağın kəsin, əvvəl qarnını şişbatırın. Heç bir forma tapa bilməzsiniz ki, o toyuğu İslam qanunu ilə kəsməkdən artıq formada gətirsin, təhvil versin cəmi. Aparat qursun, kimyəvi maddə gətirsin, ondan sonra neynəsin, neynəsin, neynəsin. İnsafı olsa deyəcək, yoxda onunla bunda fərq var. Adı görmürsən, qəssab biyaz kasıblayanda dananın başını biyaz hündürdə qoyur, görürsən, biyaz qandan içəridə qalır, ət ağır gəlir, onun dadı ilə o birisinin dadında nə qədər fərq var. Onda qalmışdı ki, bismillah demək qədər heyvanın kəsilməyində fərq ola. Üzü qibliyə tutulmaq qədər heyvanın başında fərq ola. Baxmayaraq ki, elə belə adi baxışdan heyvan da bu döngənin başı bu yana olsun, bu yana olsun, nə fərqi var? Heç fərqi yoxdur. Fərqi var, danı üçün, heç fərqi yoxdur. Amma çün Allah proqramı belə qoyub, o proqramı əməl eləmək görürsən, fərq eləyir. Hələ fiqhi cəhətdən olur, mundar bu olur, paç. Hə? Hələ əksər cəmatın hamısı iddia edir ki, dadında da fərq olur. Yaxşı, bu fiqizin bildiyi və dadı hardan çıxır? Pəs hər bir məsələ ki, onun üstünə Allah qanunu gəlirsə, hətta biz fəlsəfəsini bilməsək, ola Allah rəngi də gəlir. Ora dad da gəlir, ola rəzzət də gəlir. Elə deyir. Siz indi təsəvvür edin, beşdin orderin adama məsələn bir rejnev verir. Hə? Təsir fərz eləyək də, fərz məhal ki, məhal deyir. Brejnev gəlir burada sənə beşdin orderin verir. Siz elə bilirsiniz, o beşi onun orderin İmam Hüseyin əleyhissalam verir ya Allah verir, o beşdən o da o bərabər olacaq. Çünki insanda bir psixoloji xüsusiyyət var. Əksər əhatə, çöl, bayır, iş, söz, danışıq, hərəkət birinci havası dəyir ona, psixoloji təsiri olur. Buradan baxır ki, Brejnev çənəsin, protezin ağzına saxlaya bilmir. Bunun verdici beyişdi nə dərəcədə olacaq? Elə deyir. Biri deyir ki, sən bizə qonaq ol. Baxırsan, bilirsən bunun maddi vəziyyəti nədir, işi nədir, gücü nədir, xasiyyəti nədir. Mədi onun çağırışına uyğun hazırlayırsan. Amma biri, məsələn, bir başqası çağıranda görsən, mədə növbə-növ şirə buraxır. Çünki buna nisbət sənin fikrin bilirsən ki, bu bir yeməklə səni yola salmayacaq. Varlığın verəcəyi, varlığının özünün tərəfin tanınmaq mövqeyi cəhətindən fərq eləyir. Bunu mənə Allah verib, bunu mənə hətta Peyğəmbər verib, imam verib, ya adi bir dənə adam verib. O insanda təsir qoyar. Ola bilər, mən hiss eləməmişəm onu indiyə qədər. Heç düşünməmişəm bu barədə də. Amma həqiqətən bu cürədir. Adi insanın verəcəyi payla Xaliqin verəcəyi pay fərqli-fərqli məsələlərdir. Bunun sözün bundadır ki, hamısının proqramı var. İmam Sadiq əleyhissalamın da dövrü ki, bir dövr idi, zahirən sakitliyi bir dənə dövr idi. İki nəfər savaşırdı bir-biri ilə. İmam da bu tərəfdə idi. Məsələn, amma İmam Əli əleyhissalam özü savaşırdı, müharibə eləyirdi. İmam Hüseyin əleyhissalam özü müharibə eləyirdi. İmam Həsən əleyhissalam özü müharibə eləyirdi. Mən biz sakitlik dövrünə baxanda görürük ki, İmam Səccad əleyhissalam Kərbəladan Mədiniyə gedəndən sonra tam sükut dövrüdür. Heç kimin İmam Səccadla əleyhissalamdan işi yoxdur. Heç kimin, hətta Təvvabinin qiyamında Yezid özü də məlun demişdi ki, Mədinənin bütün qadınları, malı, varı, dövləti, ərrisi, ərsizi, hamısı mənim əskərlər mahal aldı, özün Vəliyullah hesab eləyirdi də. Kəbinli arvadı öz əskərini halal eləmək qüdrətində hesab eləyirdi özün. Ki, indi məsələn Yezid Əmirül Müminin bilir Vəhhabi. Hə? Amma demişdi ki, İmam Səccad əleyhissalamın evinə və o evə pənah gətirə kimliyindən asılı olmadıq, hətta qabağızdan qaçan düşməndə olsa, qapıdan girdiksərə heç kimin ora girmək haqqı yoxdur. Məsələn, zahirə və 37 il İmam Səccad əleyhissalam imamət elədi, elə səhifəyə dua oxumaqla keçirdi işlərin. Biz baxırıq, zahirən çox sakitli bir dənə dövrdür. İndi Kərbəlanı bildik, bundan bu yana imama dəyən olmayıb. Amma zahirən bu cürədir. Biz bilmirik, daxildə nələr keçib, nə işlər olub. Hə, deyirik, mütəvəkkilin dövründə çox pis idi. Kərbəlaya gedənin əlin kəsirdilər. İmam Hüseyin əleyhissalamın qəbrinin üstündə buğda əkdilər.
Suyu açdılar, bıraxdılar ki, qəbri yusun aparsın, dayı cəmaat əl çəksin. Bunlar var idi. Ondan sonra məsələn, iki dənə imam ancaq zindan şəraitində ya bir evdə dev dustağı şəraitdə, çox çətindir. Amma bu bir diyor, o cürə deyil. Hər birinin zahiri görünüşünə baxma, daxildə çox-çox çətin məsələləri olub. Mümkündür İmam Səccad əleyhissalamın o evdə oturub rahat o Allahla razı niyaz eləməliyi, ona mütəvəkkilin vaxtında olan imamın məsələn o cürə yaşayışından çox-çox ağır başa gəlib. Niyə? Bunlar hansı vəziyyətdə olsa imamdırlar. Qamə ovqə əda. İstər ayaq üstə olalar, qiyam eləyələr, istər evdə oturalar, sükut eləyələr, vəzifə, şəri vəzifələrinə bunlar bir formada əməl eləməlidirlər. İmam Səccad əleyhissalam evdə oturmuşdu, heç kim dəymirsə də ona, heç kim mümkündür gəlməyib də tabu bu sözün cəmiyyətə çatdırsın. Amma o ev dustağı da olsaydı, məsələn, İmam Kazım əleyhissalam zindanda ola da, bəzi şiə gəlirdi, ondan görüşə bilirdi. Ən azı yuxarıdan baxırdı ona, bir görürdü onu. Amma hamısının boynuna vəzifə nədir? Cəmaat, məsələn, İmam Zaman ağa. Qeybəbə, nə zindanda deyir, nə evdə deyir, nə heç kim görmür onu. Vəzifəsini də icra eləməlidir, çatdırmalıdır. İndi sən bu cəmiyyətin içərisində 5 dənə adam tap ki, qeybətə gedəndə 4-cü gücünlə tapdın. Ki, bunların vasitəsi ilə neynə ginən? Cəmiyyətə çatdır ginən vəzifəsi. Birinci məsələ var orada, əsrar. Bu tərəf o qədər məhrəmi razı eləməlidir ki, gəlib hirslənəndə bir müəmin üstə deməlidir, mən imamın yanından gəlirəmi? Ki, müəmində neçə dənə sifət olmalıdır, biri Allahdan, biri Peyğəmbərdən, biri imamdan, biri də nədir? Allahdan olan da budur ki, sirri qorumalıdır, sir saxlamalı olmalıdır, sir saxlamağı olmalıdır. O Allahdan müəmində olan sifət. Olmasa, da ikincilərə ehtiyac yoxdur. Də ondan sonrasına ehtiyac yoxdur. Ki, tapsın, hə, bunların əlinə neynəsin, cəmiyyəti idarə eləsin və cəmaatı vəzifəsini bildirsin. Ona görə biz ən azı bu məsələlərlə bir miqdar xəbərimiz olmalıdır və bu məsələlərlə özümüzü incitməməliyik ki, duraq İmam Həsənin vaxtı ilə, İmam Hüseynin vaxtı ilə, İmam Səccad əleyhissalam vaxtı ilə, İmam Sadiq əleyhissalam vaxtında fərqlər qoyaq və özümüzdən nələrsə ortalığa düşənək çıxardaq. Hər bir imamın boynunda vəzifəsi olub, hərəsinin özünə görə, zamanəsinə görə çətinliyi olub. İstəsəm deyəm, asanlıq olub, vallahi sonu görmək, görmür adam ki, hansı işləri bunların asanda olub. İmam Sadiq əleyhissalamın da dövründə baxmayaraq ki, iki nəfər savaşırdı bir-biri ilə. Baxın, iki nəfər bir-biri ilə savaşırdı, bəzi adamların nəzərinə görə çox gözəl bir fürsət yaranmışdı. İmamət vəzifəsini icra eləməkdən ötürü çox gözəl bir fürsət yaranmışdı. Bəni Əbbası ilə Bəni Üməyyə bir-birini qırır, başları qarışıq, burada cəbhə açıqdır. Hər nə eləyə bilərsən? İndi baxın, hər nə eləyə bilərsən görükən bir meydanda biri gəlir İmam Sadiq əleyhissalama deyir ki, sən niyə qiyam eləmirsən? İmam Sadiq əleyhissalam demişəm bunu dəfələrlə, deyir ki, təndirə, deyir, ağa yanır axı, deyir, bilirəm də yanır, təndirə özüm yandırmışam da, gizbaş. Boş təndirə, soyuq təndirə girmək üçün neynirəm mən sənin? İtil ölə salmıram ki. Mən istəyirəm bir dənə mənim şiəm ki, deyir, o sözləri mən deyirəm, ha, imam deməyir, belə bilərsiniz imam deyib, yox. Hə? Deyir, məni ittiham eləyir ki, sən niyə qiyam eləmirsən? Mən ona əmr eləyirəm ki, gir o təndirin içinə. O da deyir, ağa yanır axı təndir. Bilirəm də yanır. Yəni, mənası da axı yandıracaq. Yaxşı sən əyğun altının o təndirin yanmağından qorxursansa, yandırmağından qorxursansa, hansı əməllə, hansı işlə sən məni qiyama çağırırsan, mənası da budur ki, özün də qılıncı götürətsən, mənlə gələtsən. Gələcəsən sən, bu təndirə girməyən qılıncın qabağına ardan gedir. Sonra o birisi gəlir, çatan kimi salam ələk ələk, imam deyir, gir təndirə. Yanır, yanmır, əqqablarım da çıxır, gir təndirə. Ağa çəkir təndirin ağzını. Təndirin ağzına tabaqdan ətdən qoyurlar da qabaq. Bu da gəzişirlər həyətdə o yana bu yana. İmam buna söhbət eləyir, bu da canında ki, deyir, bir nəfərin də qanına bayis oldum. Yatdı, indi iyi gələcək, kebab isi gələcək.
Məsələn 15 dəqiqədən yarım saatdan sonra imam gəlir, qapağı çəkir, ona deyir çıx. Bu adam da çıxır, ayağının altının külünü də silir, geyir ayaqqabılarını. Bunda ayağı onun gözü ayağının altındadır, görüm pişib pişməyib. Heç nə yoxdur. İmam deyir, 5 dənə bizim belənçi köməyimiz olsa, bizə oturmaq haramdır. Birini çıxartdı Mədinənin qırağında göstərdi, dedi o keçiləri say, saydım deyir, neçə dənə keçiydi. İmam mənə dedi ki, o qədər köməyimiz olsa qiyam bizə, oturmaq bizə haramdır. Amma zahirən nə görükür? Zahirən bu görükür ki, nədir? İki nəfər savaşır buradan, meydanda qalıb hazır, imam istədiyini eləyə bilər. Ona görə gəlirdilər, dururdular imamın qabağında, deyirlər, sən Allaha nə cavab verətsən, bu cürə ki, vəzifə əməl eləmirsən. Hətta bilirsiniz də, imamın yaxınlarından birinin ki, əmsi zahirən, ya əmsi oğlu, oğlunun adı Mehdi idi, onu Mehdi munci eləyib çıxartmışdı ortalığa. Həm İmam Zaman eləyib çıxartmışdı ki, pəs elə vədə həmin vədədir, qaim-ali Məhəmmədin vaxtı yetişib, Mehdi də elə mənim oğlum həmin Mehdidir, pəs gəlin qoşulun buna. İmamın əsas işlərindən biri ilə bunların ağzını yummaq oldu ki, nə zaman o zaman deyir, nə o Mehdi deyir də. Yaxşı odursa gəlin mənə niyə deyirsən? O olsa mən səndən yaxşı bilərəm də, mən imamam, mən oturmuşam. Hələ bilə-bilə imamdır ki, gəlib deyirlər, şi, budur bəlkə elə. Şi, olsa onu birinci imam, Sadiq əleyhissalam özü xəbər verər də, elə deyir. Bax, bu cürə məsələlər və bundan da artıq-artıq məsələlər ki, ən yüngülü bu idi. Amma bununla belə, bu çətinliklə belə, məsələn, İmam Sadiq əleyhissalam bayaq dediyimiz həmin o məktəbin bünövrəsini biraz tarix danışırıq da indi hər dəfə elə hədis danışılmaz ki, siz də yuxulama onu. Biraz yuxulasız, gedəcək yenə saat yarım. Amma yaxşı qulaq asız, inşallah 5-10 dəqiqə qutararıq. İmam o məktəbi davam elətdirdi. Bütün sünni şiyə tarixlərin hamısında yazır ki, İmam Sadiq əleyhissalamın 4000 tələbəsi var idi. Ki, Əbu Hənifə də onun içərisində bilavasitə, maliki, nə bilim, o birisi, bu birisi də bavasitə. Mən bir mühəqqiq danışanda eşitdim, özüm qulaq asırdım şəxsən ona canlı surətdə. O dedi ki, bütün rivayətlər, bütün tarixlər, mötəbərlər hamısı 44.000 yazıb, amma mənim əlimdə o tarixlərin hamısından güclü sənət var ki, İmam Sadiq əleyhissalamın məktəbində 40.000 adam oxuyub. Müntəhə bunlar götürürlər, onlar ki, birbaşa İmam Sadiq əleyhissalamdan dərs oxuyublar və İmam Sadiq əleyhissalamın dövründə ancaq onu götürürlər. Amma İmam Sadiqə, İmam Baqirdən də biraz qalmışdı ki, İmam onları davam elətdirdi. Bir də İmam Sadiq tək elə o, özü deyirdi ki, orada zürarəsi də var idi, obrisi də var idi. Bu universitetdə dərs gedirdi, müəllimlər dərs keçirdi, hamısı da İmam Sadiqin nəzarəti altında, əleyhissalamın nəzarəti altında və nəticə də gəlir 40.000-ə çıxır. Ona görə 4.000 deyib, kiçiltməyin. Baxın, baxın, nə qədər əhəmiyyətli bir dənə işdir. Bir dəstə gəlib ancaq qiyam tələb edir. Bir dəstə gəlib ancaq qiyam tələb edir. Pöçman qiyam eləməlisən, eləməsən günahkarsan. Eləməsən Allaha cavab verətsən. Eləməsən şəri vəzifə əməl eləməmiş hesab olunursan. Bunun hamısını imama deyirlər, ha? Amma imamın işi ancaq elə o söhbətlər danışıla-danışıla deyilə-deyilə bu işin davam elətdirməkdir. Biz üçün imamdır, ilahi bir rəhbərdir, nə baş versə onda şəkki şübhəmiz yoxdur. Amma bu yandan da elə zamanın vəziyyətin, şəraitin, cəmiyyətin düşdüyü həmin o vəziyyəti biraz adam analiz mülahizə eləyəndə görürsən ki, İmam Sadiq əleyhissalam yox, həmin vəziyyətdə elə adi bir adamda o işi görsəydi, düz eləyirdi. Niyə? Çünki orada ki, məsələn, baxın, Bəni Əbbas ilə Bəni Üməyyə bir-biri ilə savaşırdı, İmam Sadiq yaddan çıxmamışdı. Eşidirsiniz məni, bir salavaz içirilən yuxuz qatsın. Biz iki nəfəri savaşan görəndə elə bil iki dənə dükançı savaşır. Oğru da oradan baxır məsələn. Hə? Deyir, bunların başı qarışıqdır. Gedin bir şey oğurrayım. Gedin bir şey götürüm də ikisi savaşır, dükan qalıb başlı başına. Gəlir başına iki dənə yumruq dəyir. İki dənə yumruq dəyir.
Birin bu vurur, birin bu. Ədəbəsiz savaşırdınız şöpək uşağı. Deyir, savaşırdıq. Amma düşmənimiz də yenə müştərəkdir. O tək olsaydı, oğurluğa girsəydim, bu bir dənə yumruq vuracaqdı. O birisi heç gəlib bir şey eləməyəcəkdi. Amma ikisi bir yerdə savaşır, sən üçün fürsətdən istifadə edirsən, həm gözləri dükanlarındadır, həm düşməni elə düşmən, özləri də ikisi birdən yumruq vurur ki, bizim savaşmağımıza baxmayın, ha, elə düşmənimizi tanıyırıq və nəzarətimizin altındadır. Çox adamın ittihamı idi, bunların başları qarışıb savaşmağa. Bən Üməyyə zəifləyir, Bən Abbası qüvvələnir, başları qarışıb özlərinə. Fürsətdir, gəz, biz burdan bir cəbhə açaq. İmam Sadıq əleyhissalam da buyururdu ki, deyirdi, onlar savaşırlar, onların birinin qüvvələnib, o birinin zəiflənməsi əslən nə zəifliyə dəlalət eləmir. Niyə? Eyni ona bənzəyir ki, məsələn də belə deyək, laf lorusun deyək ki, başa düşməkdən ötürü. Sən pulu bu cübündən götürüb, o biri cübə yığırsan. 10 milyon, milyon deyim, daha az danışırıq. 10 milyon bu cübündə pulun var idi, götürüb onun 1 milyonun qoyursan bu biri cübə. Burada olur 1 milyon, burada olur 9 milyon. Sənin pulun əslən azalmır. Elə 10 milyondur ki, 10 milyondur. Sadəcə 1 milyonu bu cibindədir, 9 milyonu bu cibində. Yavaş-yavaş köçürsən də onu o biri cibə, yenə heç nə olmur. Baxın, bəzən iki dənə bizim düşmənimizin, iki dənə düşmənimizin savaşmağı bir şəxsin cibindəki pulları götürüb iki cibinə bölməyə kimidir. Orada heç nə azalmır. Düşmən zəifləmir. Əgər Bəni Üməyyə zəifləyirsə, müqabilində Bəni Abbası biraz da qüvvələnir. Bu biri cibimdə olur. Bu zəifləyirsə, bu birisi qüvvələnir. Bərabərdirsə, demək, iki dənə düşmən ən azı bir düşmənin bərabərindədirlər. Ona görə İmam Sadıq əleyhissalam hər əni bir cürə, birinə yalvarırdı, birinə başva dönüm deyirdi, birinə Allahdan qorx deyirdi ki, siz bilmirsiniz də bu məsələni. Biz sakit oturmuşuq, bunlar bir-biri ilə rahat müharibə eləyir. Gəlin sabah bir dənə söz yayın ki, İmam Sadıq əleyhissalam istəyir qiyam eləsin. Görün, onlar silahları necə ikisi qoşalaşdırıb bizim üstümüzə tuşlayacaqlar. Qiyamların saxlayacaqlar, düşməntiliklərin qoyacaqlar, bir dənə müqavilə bağlayacaqlar, oturacaqlar, ta bizi aradan aparsınlar, ondan sonra işlərinə, düşməntiliklərinə təzədən başlasınlar. Necə ki, tarixdə bu şeylər çox görüküb, həddindən artıq. Əhzab müharibəsində, baxın, Əhzab müharibəsində gələnlər kim idi? Bütün Ərəbistanda İslamın əleyhinə olanların hamısı. Belə bir dənə elə Əmr ibn Əbdibədə baxın, bilirsiniz Əmr ibn Əbdibədə hansı komandadan idi? Yol kəsən, heç komandası yox idi. Quldur da Ərəblər hərami deyirlər ona. Quldur. Yol kəsən idi. Baxın, nədir məlunun adı? Əmr ibn Əbdibədin dini yox idi. Nə müşrik döyürdü, nə məsihi döyürdü, nə yahudu döyürdü, nə krişna döyürdü, nə heç dini yox idi. O ancaq yol kəsməklə məşğul idi. Amma o günü harda idi? Dinin əleyhinə gələnlərlə. Əhzab müharibəsi deyirlər də, Quranda da Əhzab surəsi var. Hizbin cəmidir, yəni partiyalar. Dəstələr, bütün dəstələr yığışmışdı İslamın əleyhinə. O quldur da gəlib birinci hücuma keçən o oldu. Gözüb başda dayanmışdı. Bu ömrü boyu din deməyib, ömrü boyu bütə sitayiş eləməyib, ömrü boyu Allaha sitayiş eləməyib. Amma bütpərəstlərin, məsihi və yahudilərin toplumundan təşkil olunmuş bir dənə döyüşün vuran qılıncına çevrilmişdi ki və birisi də xəndəyi birinci də buyuza bu keçdi. Bu tarixdə çox olmuşdu belə şey. İmam Sadıq əleyhissalamın dövründə onlardan nümunələrindən biri idi. Avam cəmaatda nə inirdi? Deyirdi ki, imam oturub evdə. Niyə qiyam eləyib? Gəlib ittiham eləyib, gedirdilər. Eyni ittihamı ki, imam Əsənə eləyirdilər ki, sən niyə sülh bağladın Muaviyyənlə? İmam Sadıqə dedilər, sənlə onun fərqi nə oldu? Həmin ittihamı ki, imam Rıza əleyhissalamı eləyirdilər ki, sən getdin Məmunun təklif elədiyi vəzifəni qəbul elədin.
İmam deyir. Bilir imamı mənsub kimdir. Allah tərəfindən seçilən imam kimdir. Eyni halda da irad edir. Hətta görürsünüz bir dəstəsi and içdi ki, bu ittihamı, bu dinə vurulan zərbəni biz yerdə qoymayacaq ki, imamı öldürməyə. Ki, gəlir axırda da biri daha o imamın evinin içində cəhənnəmə vasıl olur da. O şəhid olur, bu da cəhənnəmə vasıl olur. Bunlar həmin imamın bir nömrəli dostları və şiələri idi ki, bir vaxt imamın yanında birinci yerdə əyləşirdilər. İmam əleyhissalam gəldi, o məcburiyyət qarşısında qaldı. Ya o məsləhətin qarşısında məcbur oldu ki, vəli əhdilici qəbul eləsin, bunlar da anlaşdılar ki, biz onu öldürəcəyik. Görürsünüz, bax, İmam Sadiqə irad eləyəndə biz şiələri idik. İmam Rıza əleyhissalama qılın çəkəndə biz şiələri idik. İmam Həsən əleyhissalama da əssalam əleykə ya muzillel müminin, ey müminləri zəlil eləyən deyib salam verənlər də biz idik. Bizlər idik də. İndi İmam Hüseyin əleyhissalamın başında olanlar da, əleyhinə qalxanlar da şiələrdir deyəndə indi bəzilər deyir ki, elə siz özünüz öldürübsünüz də İmam Hüseyin əleyhissalamı. Amma onu bilək ki, İmam Hüseyin əleyhissalamı Bəni Üməyyə öldürüb. Amma o qoşunun içərisində elə o adamlar ki, var idi bəziləri, əshab-ı İmam Əli əleyhissalam idi, var idi. İmam Həsən əleyhissalamın qaynatası, düzdür, qızına əlinə İmam Həsən əleyhissalamı neynədi? Zəhərlətdi, amma o da var idi day. Pis adam, yəni vaxtında bu komandadan olub ki, İmam da onun qızını alıb da, elə deyir. Bunlar da vardı. Görsən, baxın o meşənin məsələsində deyir, deyir, görün bizdən varsa doğrayıb qutaracaq. Fəb deyir, dəstəyi bizdəndir. Əslən, İmam Həsən əleyhissalamın evinə, ya İmam Rıza əleyhissalamın evinə, ya məsələn, bu məsələləri ev əhlin gör, evi çapda, məsələ belə deyir. Bunun yaxınının vasitəsi ilə də. Əgər, məsələn, İmamların düşmənləri məyus olsaydılar, biz bu məsələdə heç bir şiəni ələ alıb fikrimizi, məqsədimizi çatdıra bilməyəcək, yerinə yetirə bilməyəcək, bunu görsəydilər, əslən o məsələlər heç fikirləşməzdilər. Elə deyir, biri-birini avqona çıxırtır asla, hansı ümidlə çıxır. Bir adam bilsə ki, bunu mən keçə bilməyəcəm, çıxar onu avqona, heç laf yol boşdur, özün niyə rüsva eləyir? Bu görür də bu 5-5 motorla uçdu, vıyı getdi. Bu da indi məsələn 1-6 ilə istəyir gedə ona çata. Əksinə qazını alır ki, qoçusun geçsin. Amma o adamın ki, ümidi var, ümidi var, maşınına bələtdi, gücünə bələtdi, o görürsən, hə, qoşalaşdı, gedir. İndi hara qədər kim gedəcək, Allah bilir. Düşmənin təmənnası olub, təmənnalarında da müvəffəq olmağa ümidləri olub. Pəs, bizim rolumuz nə olub orada? Bizim rolumuz həm düşməni tamahlandırmışıq, həm də onları ümidvar eləmişik. Dostumuzu məyus eləmişik. Ona görə müminin ən böyük vəzifələrindən biri dostları ümidvar eləyib düşməni məyus eləməkdir. Ki, heç bir variantda düşmən səndə təmənnası olmasın və sənin hərəkətin düşmənə bu ümidi verməsin ki, düşmən mən gəlsəm, və gələcəm, müvəffəq olacam. Həmişə gərək şiənin, müminin işi bu olsun ki, düşmən ona baxanda məyus olsun. Deyə, lap desin, yox, bu dəlidir bunu. Görsən ki, desin, gedirim, hə, filancası başa salın da, diyansın da. Gedib yaxınlaşan, deyilə, həyət, qonşunun həyətindən səsini işitsin, qaycısın, dəlidir, qardaş, ona mən heçinə deyənmərəm. Heç məsələ, hə, düşmən bab elə, dəli də desə, qoy, neynəsin. Baxın, Kərbəlada hadisə ki, baş verdi. Yezid peşman idi, lənətullah əleyh. İbn Ziyad peşman idi, lənətullah əleyh. Ömər Səhət peşman idi, lənətullah əleyh. Və Kərbəlada iştirak edənlərin hamısı peşman idi. Bunu mən deyirəm, sizə peşman idilər. Allah qorxusundan yox, cəhənnəm əzabından yox. İctimai qınaqda peşman idilər. Gördülər, səhv eləmişik. Bunlar bilirdilər biz İmam Hüseynin qarşısını kəsirik, bəli. Bilirdilər İmam Hüseynindən bir ət alanda nə eləmək istəyirik, bəli. Bilirdilər ki, Kərbəlada döyüş baş verəcək, bəli. Və niyə eləyirdilər, indi də peşman olurdular? Onlar inanmırdılar ki, iş gəlib bu yerə çata.
inanmırdılar iş gəlib bu yerə çata. Ki İmam Hüseyn əleyhissalam 6 aylığında götürəcək, verəcək oxun qabağına, 13 yaşında göndərəcək, Əli Əkbərini də göndərəcək, özü də gələcək, Əbülfəzin də göndərəcək və nəticədə bizim əməlimiz bununla nəticələnəcək. Məlum? Bununla nəticələnəcək. Elə bunu deyirdi ki, bir mərhələdə dayanacaq da. Hüseyn bir mərhələdə biət eləyəcək. Görürsünüz, hər mərhələdə də o təklifi verilir. Hətta məsələn, bəzilərin nəzərinə görə Əbülfəz əleyhissalama da əməlnamə göndəriblər. Elə. Yaxşı, bu peşmançılıq ki, bunlar eləyirlər, bütün imamların dövründə fitnə eləyib, fitnə ilə aranı qarışdırıblar. Elə. İbn Əbbas İmam Həsən əleyhissalamın başından getdi, əmsi oğlu idi, birinci sərgədəsini Maviyə allatdı, onun dalıcan o da getdi, onun dalıcan o da getdi. İbn Əbbas belə getdi, qalan 3 dənə sərkərdə 500 dinar pula allandı. Sən Allah 500 dinar pulu indi biz yefreytirə versək allada bilərik, amma sərkərdə ha generalı allandı 500 dirhəm pula. Bunlar bu variantı niyə Kərbəlada işlətmədilər? Hələ o əmənnamə məsələsi də biraz elə dəqiqdir, dəqiqdir, o özü də bir məsələdir. Ya ondan istəyir. Niyə? Niyə istətmədilər? Çünki məyus idilər. Kərbəlada İmam Hüseyn əleyhissalamın ətrafında olanlardan məyus idilər. İmam Həsənin əleyhissalamın başında olanlar deyil bunlar, alladaq, fitinə salaq, iki yerə böləcək. O başqa ta gəldi 12-ci imama qədər. Niyə? Çünki ətrafındakı İmam Hüseyn əleyhissalam başqa adamlar idi. Ona görə də ağa deyir ki, and olsun Allaha, sizin kimi səhabə, nə cəddin peyğəmbərin, nə atam Əlinin, nə qardaşım Həsənin ətrafında olmayıb. İmam Hüseyn əleyhissalam and içir Allaha, özdə bütün mənbələrimizin hamısında da var. Sənədi mənədin də belə hamısı yerindədir. Olmayıb. Görsən, düşməni bunlar məyus eləmişdilər. O xanım ki, keçən dəfə dedim, ha, ki, oğlunun kəsilmiş başını götürür, çırpır düşmənin başına, deyir, biz verdiyimiz Quranı, qurbanı geri almarıq. Bu hərəkət məyus eləyir düşməni. Ona görə də görürsünüz, Kərbəlada belə də üzbəz döyüş, heç bir fitnədə və 1400 ildə Kərbəla inqilabına, heç nə qədər inqilab olub bu 1400 ildə, elə, hətta dini inqilab. Sonralar elə Təvvabin inqilab elədi, sonra Muxtar inqilab elədi, qiyam elədi, sonra Fatimilər inqilab elədi, sonra Əhmədibuyilər inqilab elədilər, buradan getdilər Bəni Əbbası, hakimiyyətin Həmədandan getdilər, yıxdılar, oturdular başında. Görsən, təzədən Bəni Əbbası olar yıxdı. Fatimilər məsələn Misirdə məğlub oldular müddətdən sonra. Muxtar məsələn özü bir ildən, iki ildən sonra başı kəsildi, aparıldı hara, məsələn bu cürə. Burada niyə oldu, burada olmadı və indiyə qədər də hətta inqilablar belə siyasi təhlil olunanda, ondan hərbi formada təhlil olunanda hamısına iradda gəlir, görsən Kərbəlaya gəlmir. Nə üçün Kərbəlada hamı yerində idi? Kərbəlada hamı yerində idi, mənəvi cəhətdən, əqidəvi cəhətdən hamı yerində idi. Bədr müharibəsini kim udmuşdu? Müsəlmanlar. Peyğəmbərlə. Allah Bədr müharibəsinə gedənlərə nə deyirdi? Sizdən 20 nəfər olsa 200 nəfərə qələb eləyəcək. Sizdən 2 nəfər olsa 20 nəfərə qələb eləyəcək. Bədr Uhud müharibəsində nə oldu? Uduzdu, uduzmadı. Niyə uduzdu? Yeganə bir dənə səbəb var idi Bədr müharibəsinin uduzdu. 50 nəfəri ki, Həzrət Peyğəmbər yerində qoymuşdu. Onlar qənimətə görə oradan qaçdılar, gəldilər. Əsgər yerində olmayanda komandirin başını daldan kəsirlər. O da Peyğəmbərin dişini də vurdular, sındı. 70 dənə şəhid verdi müsəlmanlar. Niyə üçün əsgər yerində döyürdü? Onlar ki, Bədr müharibəsini görmüşdü, o 50 nəfəri təpənin üstündə görüb, atdılar, cəsarət eləmirdi gəlib oradan keçməyə. Niyə? Çünki Bədr müharibəsində bunları görmüşdülər. Bunların zeyinində qalmışdı ki, onların biz hamısını öldürməsək, oradan bunlar qaçmayacaqlar. 1 milyon atlı da çıxsaq o tərəfə, bunlar yerlərindən qaçmayacaq, ona görə də gözləyirdilər. Onda ki, gördülər, düşdülər, gəldilər. Yerində olanda görsən, o cürə təsir qoyur. Yerində olmayanda məsələ bu cürə olur.
əsgər gərək yerində ola. Ona görə də Allah Teala Ühdü müharibəsində qadir ki, əl-anə xəffəfə Allahəmkum. Allah o qədər mehribandır, o qədər rəhəmdardır, o qədər bəndəsinin abrunu qoruyur, o qədər bəndəsindən nəvaziş eləyir, o qədər bəndəsinə qiymət və hörmət qaildir, onu o qədər izzətli tutur. Allah Teala orada Bədr müharibəsindəki bu 2 nəfər üz 20 nəfərə, 20 nəfər üz 200 nəfərə qalib gələrsiniz, o ayənin hökmünü dəyişdirir. Deyir ki, indi də bir nəfər 2 nəfərə qarşı vuruşsun, 10 nəfər 20 nəfərə qarşı vuruşsun. Biri sansı kəlmə ilə deyir, Əl-an xəffəfə Allah əleykum. Allah Teala indi sizin işinizi biraz yüngülləşdirdi. Görürsünüz, nə qədər abrın qoruyur insanın, amma əslində cəzı idi. Əslində cəzı idi. Allah barmaq silkələyirdi onlara. Bədbəxt sənə 20 nəfərin gücün vermişəm, onun 18-ini alıb ikisini saxlayanda bunun harası mükafat oldu? Bu cəzadır da. Amma Allah ki, Səttar Əliyubdur, o qədər yüngül formada elə qəşəng ibarətlə deyir ki, qoy qırağda dur, bunlar evə gedəndə, ayəni evdə oxuyanda arvad deməsin ki, sənin kişi başı var, keçən dəfə 20 nəfərə qarşı ki, Allah sənə qüvvə vermişdi, nə bədbəxtçilik elədin ki, Allah 18-ini aldı səndən. Bilirsiniz də nədir? Hə, gəlib ayəni oxuyanda ev əhli, çöl əhli, qonşu, baca, oyanmayan elə başa düşdülər ki, Allah Teala neyib? Bunların işin biraz yüngülləşdirib, vəzifələrin asantlaşdırıb. Day bilmədilər ki, bunlar nafərmanlıq elədi, Allah da bunlara bu cürə cəza verdi. Əcəbdir, gedirəm döyüşə, 200 nəfərə, 20 nəfər, 200 nəfərə qarşı vuruşanın mənası bilirsən nədir? Yəni, bir nəfər 20 nəfərin savabı ilə qayıdır. Amma indi nə ilə qayıdır? 2 nəfərin, hələ onu da qaytarsa, gətirsə. Amma görürsən, Allah Teala o cürə, o mehribançılığından eləyir. Sözüm Allahın mehribançılığında deyil, sözüm bundadır ki, baxın, əsgər yerində olmayan da 50 dənə əsgər yerində olmadı. Amma orada olan 1000 nəfərin hamısının əcri, savabı, dərəcəsi düşdü və hamısına aid oldu o ayə. Düşməni o cürə görəndə görürsən, məyus olur. Bu cürə görəndə təmənnası artır. Hər halda, yox, mən bir iki dənə də hədis oxuyacaqdım İmam Sadiq əleyhissalamdan kimə insan tabi olmalıdır, möminə, zalıma, zalıma tabi olsa nə olar? Da ona vaxt qalmadı. Sözüm bundadır ki, İmam Sadiq əleyhissalam elə başqa imamlar kimi tam yerində, mövqeyində bir dənə vəzifə seçmişdi. İslamın, marifin o gün, bilirsiniz necədir, onu İmam Səccad seçsəydi, heç mümkündür və çox ehtimal nə olmayacaqdır? Gerilməyəcəkdi, getməyəcəkdi. Hətta İmam Baqir və İmam Sadiq əleyhissalamın dövründə bu şərait açılsaydı da yenə o mənfəətin verməyəcəkdi, o faydasını verməyəcəkdi. Onunla belə İmam Sadiq əleyhissalam o işi gördü və görürsünüz, bu günə qədər də neynir, davam edir. Əbu Hənifə kimi bir nəfər deyir ki, Ləvlə sələtən ləhələkən Noman. Əgər o iki il İmam Sadiqdən dərs almağım olmasaydı, Nomandır da onun adı. Noman həlak olardı. O həlak oldu onsuz da, çünki qədrin bilmədi. Amma bu əvvəlinə deyir də, deyir, məni iki il dərs oxumaq adam elədi. Ki, İmam Sadiq əleyhissalam kimyada, nə bilim, riyaziyyatda, tarixdə, fiqhidə, üsulda, fəlsəfədə, coğrafiyada, astronomiyada, hamısının özünə görə sahəsində, Əbu məsələn, Həyyan imamın kimya üzrə tələbəsidir, hamınız bilirsiniz ki, o vaxt Cabir ibn Həyyan bəli. Ki, indi də İngilis Cabir ibn Həyyanı tanıyır, amma görsün, mən isadını düz deyə bilmirdim, siz dediniz, mən də öyrəndim. İngilis Cabir ibn Həyyanı tanıyır. Mendeleyev qələt eləyib, elementlər cədvəlin təşkili çeyləyib, yatıb yuxusunda görür. Bunu danışmış, amma dəfələrlə belə yazıb. Nə oldu? Dünyanın hamısı yatdı yuxusuna, elə it pişik girdi, Mendeleyevin yuxusuna gəldi, elementlər 100 dənə element girdi. Heç nə, Cabirindir, nə adına çıxarsın ortalığa? Hardan öyrənmişəm, kimdən almışam? Özünün də başını görürlər ki, bu başdan bu şey çıxmaz. Hə, yuxu da gördü. Qolun, məsələn, Nəsrəddin Tusinin xəritəsi ilə gedib Amerikaya çıxanda neynəsin ki, onun adı olmasın ortalıqda? Deyir, Hindistana gedirdi, azlıq getdi görür. Gic özünsən, dəli özünsən, qanmaz da varsan. Biz bilmirik. Nəsrəddin yatı yetim burada neynirdi, salava zikirliyor. Allahümme səllə
Yaxasın cırır da ay pullahacılar. Gətirin neynin? Biraz pul verin mənə, iki dənə qayaq tutum, gedim oradan mən tapım da, bu mən subut eləyirəm, bu ulduzla, bu ayla, bu. Hacılar da hamısı Levi Pravı gedirdilər, o şeylərə vaxtları, pullar xərcləməyə istəmirdilər. Ona görə kolumun sponsoru tapıldı, getdi. Adını da qoydu, azdım getdim ora. Halbuki Nəsrəddinin xəritəsi ilə gedirdi. Amma Nəsrəddin yalvarırdı bizə. Bilə, həm məsələ də odur. İndi bir dənə ingilis durub desə, mən oxumaq istəyirəm, mənə köməkli lazımdır, pulum yoxdur oxumağa. Elə? Belə həmin anda şot açılacaq, hər bir fa görsən, oldu milyoner. Gözümüzün qabağında görürük də. Amma indi məsələn, Nəcəfdə oxuyan bir dənə tələbə gəlsə, desə ki, qayıdıb ora getməyə yol pulum yoxdur, 50 dənə hacıya müraciət eləsə, heç 50 manat pul yığar. Uzaqbaşı 500 manat pul yığar. Amma vaxt olub Nəcəfin mədrəsələrin Bakının hacıları təmin eləyib. İndi Bakının hacıları nə vurur, nə tutur, nə təmin eləyir, gözünün qabağındadır. Nəcəfdəki də gəlir, qayıda bilmir. Durur burdan bir avtobus adam gedir, cibində 5000 pul gedir, o qızılı alır, bu gümüşü alır, bu üzüyü alır, əqiq üzüyü alır 500 dollara. Əqiq elə həmin əqiqdir. Bunun bu burasın, biri əllə işləyib, biri maşından çıxardıb. Amma bu orada Həzrəti Əli Əleyhissalamın hərəmində o tələbə ki, yaxınlaşır buna deyir, salam əleyküm, Bakıdan gəlmiş. Sətdə ona elə əleyküm, hə qaçır çıxıcı birdən məndən nəsə istəyər. Düz deyirəm acı, heç ömrümdə mənim kimi düz danışan, yalan danışan, belə nətər. Gözümüzün qabağındadır da bu. Kasıbın zənginə zanit verir, ayda ağzını elə büzür, az qalır qulağının dibinə gəlib çıxağız. Amma bir iş olan götürməmiş, sakit durur ayağa. Hə, müəllim buyur. Ha, dərd müəllim, azar müəllim. O kasıb, müəllim kasıb deyir, gərək onun ayağına durasan. Allah deyir, fəqirə bir şey verəndə əlində tut, o götürsün. Allah niyə? Deyir, fəqirin əli mənim əlimdir, sənin əlin mənim əlimin üstünə gəlməməlidir. Nə Allah deyir, ha. Belə deyir, yaxşı, bu da onlandır. Səni Məkkəyə kim aparıb? Səni kim idayət edib? Pulu sənə kim verib? Səni bu dərrakəni kim verib? Niyə qədrin bilmirsən? Elə bilirsən, elə bir dəfə Məkkəyə getdin, ondan da məsələ bitdi. Əsl məsələ ondan başlayır. Bunların hamısı itimamı öcətdir qiyamətdə Allahın. O bəzi adam var, görsən gözünün yaşını tökür. 50 il ağlaya-ağlaya öldü, Kərbəla qismət olmadı. Adam da var 50 dəfə gedib. Birisini ya Allah onu 50 dəfə gedir, o hələ 50 dəfə də aparacaq ta o vaxta qədər ki, o adam qansın görsün qonşusunda biri məliyir Kərbəladan ötürü. Tutur qulağından aparır ki, adam olsun gəlsin, bunu görsün, o da gəlir ondan o yanan ki görür. O da. Hər halda İmam Sadiq əleyhissalam buyurur ki, İnnə mərifətəllah əzzə və cəllə anisun min kulli vəhşətin. Allahı tanımaq bütün qorxulardan qorxularda insana yoldaşdı. Ya Nur el-Mustafişin Əli Əleyhisselam deyir, Kumeldə. Ya Nur el-Mustafişin, ey qorxanların çırağı. Allah, innə mərifətəllah, anisun min kulli vəhşətin. Bütün qorxuların hamısından yoldaşdı, nurdu adam üçün. Və sahibi min kulli vəhdətin. Allahı tanımaqlıq bütün təkliklərdə insana yoldaşdı. Allahı tanıyan təkdir. Meşədə də olsa, dəryada da olsa, göydə də olsa, yerdə də olsa, Allah tanıyırsa, belə. Həmişə daim yanında yoldaşı var. Niyə? Kimdir Allah? Nə deyir? İnnəllaha məəl muhsin, innəllaha məəl mumin, innəllaha məəl muttəqin. Bunun hamısını demir. Allah möhsünlərlə də, Allah muttəqilərlə də, Allah möminlərlə də. Nəhnə əqrəb iləykum min həblil vərid. Boynuzun şax damarından Allah deyir, mən sizə yaxınam. Bir adam Allahı tanısa, meşədə özün təkniyə istəyiləməlidir. Elə deyir, mömin insanlar olmayıb, Allahın əfi ilanları, vəhşiləri, şirrləri, ayları, pələngləri gəlib yanından keçib, heç dönüb baxmayıb da. Təzim eləyib keçib. O şir imama söz verdi, dedi ki, söz verirəm ki, mənim nəslimdən, sənin nəslinə heç kim dəyməyəcək, ta mənim övladım salim dünyaya gəlsin. Bunun hamısı mömində özün bir uza verir də. Mömin olsa vəla təhnu vəla təhsanu və antumul ağlav. Keçən dəfə də axırda bu ayəni oxudu. Nə qorxmayın, nə qəmgin olun. Siz ucasınız. İn kuntum möminin. Amma şərti budur ki, nə olasınız? Mömin olasınız. Möminə nə təşlik?
Mömin gecə niyə qorxmalıdır? Mömin seldən niyə qorxmalıdır? Mömin xəstəlikdən niyə qorxmalıdır? Mömin niyə ölümdən qorxmalıdır? Mömin niyə kasıbçılıqdan qorxmalıdır? Mömin niyə? Çünki tək adam qorxar. Bir adam ki, hər bir çətinliyə düşəndə onun arxa və köməyi var və inanır onu o çətinlikdən qoruyacaq, o niyə qorxmalıdır? Elə getməlidir qabağa. Xüsusən də o arxa kömək Allah ola. Və Allahın mələk, məmur mələkləri ola ki, Allah deyir ki, mənim köməyim yerimdə. Amma siz diyanın bunun başının üstündə. La yəsunə Allahı məmərəhum. Özdə elə mələklər ki, olunan əmrə heç vaxt üsyan eləməzdir. Mömin ətrafı, mömin olsa ətrafı nədir? Mələk. Elə deyir, elə deyir. Möminin ətrafında cin olmaz ki, mələk olar da, elə deyir. Yaxşı bir adam ki, gedir ətrafı, İmam Səccadə dedilər, siz, ya İmam Sadiq əleyhissalama, əhya gecəsini bilirsiniz, deyir, nüş bilmirik, göydən yerə qədər hamısı mələk olur, mələklər ayağımıza dolaşır. Möminin ətrafı mələk olar da. Əslən, möminin ətrafı mikrobsuz olar. O müminlik var, o iman, o havanı, atmosfer, auranı təmizləyər. Orada ziyan verici şey olmaz, salim olar. Və niyə görə əhya gecəsinə deyir ki, salamuniyyə, hətta mətlə əlifədir. Elə deyir də, mələklər gələr, o gecə ta sübhə qədər nə olar? Salamatçılıq olar, əminəmançılıq olar. Həmin o mələklərin vücudundan. Mömin də olsa daim yanında məmur mələki var. Deməli, bunun ətrafı nədir? Salim olmalıdır. Elə möminin də bir mənası odur. Bütün vəhşətdən və bütün vəhdətdən və nurin min kulli zülmətin Allah tanımaq bütün zülmət qaranlıqlara çıraqdır və quvvətin min kulli zəifin Allah tanımaqlıq bütün zəiflik üçün quvvətdir. Allah tanıyan heç vaxt özünü zəif hesab eləməsin və şifaun min kulli suqmin Allah tanımaq mərifətullah bütün xəstəliklərin hamısının nə idi? Dərmanıdır. Deyə bə, onda mömin niyə ölmür? Bu ölür, bu ölməlidir elə. Çünki mömin üçün dünya yoxdur ki. Allah Teala deyir, mən heç vaxt tərəddüd eləməmişəm, iki fikirli olmamışam. Amma mömin insanla bir dəfə rəftar eləyəndə iki fikirli oluram. Allah nə vaxt deyir onu öldürəndə? Bütün işlərində Allah, ən yəqulə kun fəyəkun. Belədir, heç o kun sözünü də demir. İnnamə əmruhu izə əradə. Elə iradə eləməklə o şey vücuda gəlir. Allah dünyaya deməyib, oğul, 5 dəqiqə hacı tamam eləyirəm, hə? Allah dünyaya deməyib, ol, o da olub. Onu bizi başa salmaqdan ötürü deyir. Deyir, innamə əmruhu izə əradə şey, ən yəkunə ləhu kun, ən yəqulə ləhu kun fəyəkun. Allahın işi bu cürədir. Hər hansı bir şeyi yaratmaq istəsə, onu iradə eləsə, ona deyər, ol, o da olar. Heç kimin əlində dəlil yoxdur ki, Allah dünyanı yaradanda dünyaya dedi ki, ol, dünyada oldu. Niyə? Allahın iradəsi, əslən, Allahın ağzı yoxdur ol deyə. Elə, iradə, baxın, bizim iradəmiz əvvəldir sözümüz, iradəmiz. Mən su istəyirəm, sonra deyirəm sənə su ver də mənə, elə deyir. Hələ mən bən deyəm. Bir şey ki, adi günahkar bir insanda onun iradəsi sözündən əvvəldir, iradə eləyir, sonra adı sözü deyir. Allahda heç söz deməyə ağız yoxdur. Rusda onun iradəsi ilə elə o dünya vücuda gəlir. Heç kul sözü yoxdur orada. Onu Allah bizi başa salmaqdan ötürü deyir o sözü. Ki, hə, yəni, ay bəndə, sən başa düşən bu cürədə. Mən nəyə desəm, ol, istəsəm elə deyirəm, ol, nə olur? O da olur. Hə? Nə deyirəm, ol, o da olur. Hə? İndi Allah Teala deyir ki, mən bu cürə Allah, bu cürə iradəli Allah, iradəsi bu cürə təhəqqüq tapıb baş verən Allah, deyir, gəlirəm, mən tərəddüd eləyirəm. İnni ətərəddədu fi müminin. Mən bir müminin barəsində tərəddüdə düşürəm. Allah nə tərəddüdə düşürsən? İç fikirli ölürəm. Bilmirəm, ona nisbəti o işi eləyim, eləməyim. Hə, Allah nə işdir, deyir, öldürmək. Gəlirəm, həmişə mümini öldürəndə qalıram iç fikirli. Onun ölümündən acığı gəlir, mənim də onun dünyada qalmağından acığım gəlir. Və mən nə tər eləyim ki, onu incitməyim və ona layiqin də ona verim. Ya onu Allah yetişdirir, bir halda gətirir ki, elə özü ölümü sevir. Ya o mərhəli elə sürətlə keçir ki, möminin inciməyə hiss olunmur və elə özü o məqama çatır ki, daha heç qayıtmaq da istəmir orada.
Baxın, ona görə indi biri desə ki, bütün xəstəlikdən Allahı tanımaqlıq şəfadır. Siz deməyin, bəni niyə onda ölür? Əslən, mömin yaşamaq üçün yaranmayıb ki bu dünyada. Elə insan ümumiyyətlə o cürədir. Bəs bu cürə, Allah Muhammed Ali Muhammed xatirinə bizi İmam Sadiq əleyhissalamı tanıyanlardan qərar versin. Allah günü gününə mərifətimizi artırsın. Muhammed Ali Muhammed xatirinə danışdıqlarımızı, eşitmələrimizin hamısını əməlimizdə bir uza etdirsin inşallah. Allah bir abrı Muhammed və bir ehtiram zəhərə bağışlamamış dünyadan aparmasın. Qurandan, əhl-i beytdən ayrı salmasın. Bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. İslamın düşmənlərinin zalimləri tezliyicə məhv nabud eləsin. Fitnə salanların fitnəsini özlərinə qaytarsın. Muhammed Ali Muhammed xatirinə bizi bu fitnəli dünyada nicat tapanlardan qərar versin. Xüsusən qeybət dövrünün çətinliklərindən bizə nicat versin. Allah Taala bizi, övladımızı, nəslimizi, bədi nəslimizi, ətrafımızı yolda sabit qədəm eləsin inşallah. Şeytanın şərrindən, nəfsin vəsvəsəsindən uzaq eləsin inşallah. Muhammed Ali Muhammed xatirinə tamam möminlərə, xüsusən bu cəmdə əyləşənlərə halaldan bolluca ruzu qismət eləsin. İtaətində bərəkətli ömür əta eləsin. Möminləri özündən, möminlərdən başqa heç kimə möhtac eləməsin. Müşkillərimizi həll eləsin. Xəstələrimizə şəfayı acil inayət eləsin. Xüsusən nəzərdə olan xəstələrə tezliklə şəfayı acil inayət eləsin. Ağamız İmam Zamanın qəlbi nazənin bizim tərəfimizdən razı, xoşunu deləsin. Bizim xalisanı olan salamlarımızı ağanın məhsərinə yetirsin. Ağanın elədiyi duaları bizim barəmizdə qəbul eləsin. Ağanın zuhurunda təcil eləsin. Bizi ağanı tanıyıb onun rikabında şəhid olanlardan qərar versin. Salavat zikri deyir.